Size 9. mikrorayonda yukarı 9'da öz evimi təqdim edirəm. Bura evin şəxsi stoyankasıdır. 3 maşınlı öz şəxsi stoyankasıdır. Hər bir şey sənədli, qurçalı. Bura evin girişidir. Əlavə qaraj qoyanlar üçün. Bu yoldan qaraja girişdir. Maşın girişidir. Neçə kvadratdır burada? 5-in 6-ya. 5 enidir qaracın, 6 uzunluğu. Bu evə girişdir. Bəli, bu qaracdan evə girişdir. Hazırda evə daxil olub həyətə. Basenin 8 metr uzunluğu. Basenin yanında yer altı içməli su baseni də var. 20 tonluq içməli su basenidir bura. Bu da qapağı. Qabağında da basen çinməyədir. 8 uzunluğu çinməyə basenin. 3-də enidir. Ən dik yerdədir. Möhtəşəm mənzərə. Gözəl. Axşamlar. Meyvə ağaclarıdır. Hamısı hər cür meyvə. Nədən nə meyvə istəsin. Təmizdir. Dağın başıdır da, ən dik yerdədir. Həyat kuxunası, bura həyat kuxunasıdır. Aşağısındakı axran otağıdır. Katelinizat hamısı o otağla üzbəüzdür. İstiqlal aşağı yol gedir. Bağa. Bağa. Bu bizim bağa çıxışdır. Burada kebabxana, hər bir şey. Bu bizim bağımızdır, meyvə ağacları. Armutluğla keç. Gilas, nar, armud, alma nə istəsən. Nə meyvələr istəsən. Armutlar yetişib sezonudur. Biz aşağıya qədər, yol qalığa qədər bağdı. Bizim evdə daş işləni bu bağın yaranmağına, bu qayalığına. Gözəlliyə bax. Gördüyünüz kimi bu evin koridorudur. Burada nərdivan. Hamısı əl işləridir. Şabalıqdan yorulub. Ruçun ərabota. Yox. Keçək kuxuya. Qapılar görürsünüz. Hamısı əl işləridir. Qara olmalıdır. Hamısı ruçun işləri yorulub. Bura bizim kuxunadır. Kuxunanın razmeri 28-30 kvadrat, 4-ün 7-yə deyə 8-ə, 4-ün 7-yə olmalıdır, 28 kvadrat kuxnamız. Kuxnadan çölə olan mənzərə.
Peki. Ha, biz keçirik indi. Birinci mərtəbədə böyük bir otaq. 5'in 6'ya. 30 kvadratdır. Bu otaq 30 kvadratdır. Spalya otaq kimdə gedir, nətər. Bununla yan yana qaracıdan evə giriş qapısıdır. Ama koridordan qaraca girişdir. Hal-hazırda biz yoldan da qaracı çəkmişdik. İndi keçirik. Birinci mərtəbədə İtalyanski kafirin işləri bu vaxt. Bu bizim hamam. Birinci mərtəbənin uşaqoy. Bura Ruskaya banya. Tarilkasıdır bunun. Lip ağacından yığılıb. Bütün. Şey kışta lezzet verir. Sonra ağacın içine bak, lipanın. Temiz lipadan yığılıp. Kalkırıp ikinci mertebeye. Sağa giriş bir spalya. Bunu səhv eləmirəmsə bu spalya 20 kvadrat olmalıdır. 22 kvadrat belə. Çox böyükdür. Çıxırıq koridorla. Buranın tuvalet vannası. Bu uşaqların otağı Detski 30 kvadrat metr, 5 eni, 6 uzunu. Burası zaldır. Zal da 30 kvadratdır. 5'in 6'ya. Hal hazırda zalda gördüyünüz həqiqi kamindir. Nasıl da yaşıyor? Yani bütün kuşu orada ot qalanır, kabab olunur. Bu həqiqi kamindir burada. Yani bəzək için yox, istifadə olunur. Bütün kuşu burada uşaqlar kabab edirlər özləri için. İstifadə olunan kamindir. Burada mənzərəsi qabağa baxır. Bura praç içindir. Bura xırda bir balkon. Balkondan praç içindedir. Her şey burada iyi olur, ütülenir, adlenir yerdir.
Tekriben 25 kvadratlı proses işte. Burada ütülenir, vurulur şıkaf kupeye. Yani evin içinde prosesimiz var özünün. Geçirik. Burada bir spalnedir. Spalnede çok büyüktür. Bir de 20 kvadrat olur. Şimdi ikinci mertebede 5 tane 4 spalne sayılır. İkinci mertebede 4 otağıdır. Kalkarım üçüncü mertebeye. Burası partimiz aldı. Yani her bir şey burada var. Mini kuknası, her bir şeyi. Nastolne, tenis, bilyard. Burası 4 metrelik. Stol, stol da 16 metre. Spoykasız yığılıp. Buranın sayesi ne giderdi? Temiz 13'ün 12'ydi de böyle. Ne kadar anladın? Umumi krişe 4 metredi. 3.50 temiz krişanın hündürlüğüydü. 3.5 temiz yerden. Yukarıda da 1 metre silişli metre yarım var. Krişeye çıkış var. Gezirsen, bakırsan, nezarat edirsen her bir şey. Evin umumi kıymeti, yani yolda gördüğünüz dayankanı da evin üstünde veririm. Kıymet diye ki 700 bin manattı. Ciddi olarsa her şey danışırda yola danışırda nezere alınır ve burada barterde nezerde tutulur. Kvartira mesela olabilir, bir hissesi pul, bir hissesi kvartira. Çünkü onsuz da ben kvartira alacağım, fark etmez. Böyle. Oldu, teşekkür ederiz. Sağ olun, çok sağ olun. Sizinle danışan evin yiyesidir, sahibidir.